Bismillahirrahmanirrahim. Aziz və hörmətli cümə iştirakçıları, mümin qardaşlar və müminə bacılar, bu mübarək gündə özümü və siz, əziz qardaşları və bacıları ilahi təqvaya, təqvalı olmağa dəvət edirəm. Və mübarək Zilhəccə ayının yaxınlığındayıq. Allah inşallah Minada olan hacıların ziyarətini qəbul eləsin və kəsdikləri qurbanları qəbul eləsin və Allah Taala inşallah bu cəmə həc ziyarəti nəsib eləsin. Ərəb ayının sonuncu ayıdır Zilhəccə ayı və çox mübarək bir günləri var. Fəcr surəsinin əvvəl Allah Taala Qurani Kərimdə ki buyurur: "Vəl fəcr and olsun sübhə və fəcrə və ləyalin əşir and olsun o mübarək 10 gecəyə." Təfsir alimləri buyururlar ki, həmən 10 gecə Zilhəccə ayının əvvəl 10 gecəsidir ki, çox müqəddəs gecələrdir, ibadətlə məşğul olunan gecələrdir və buyururlar ki, kim o günlərin birində oruç tutsa, 80 aya bərabərdir orucu. Hədislərdə var. Allah inşallah o ayın fəzilətindən, kərəmindən bizləri də binəsib eləməsin inşallah. Amma qardaşların xidmətinə Allahın Rəsulundan, Həzrəti Peyğəmbərdən bir dənə hədis var, onu inşallah qardaşların xidmətinə ərz eləmək istəyirəm. Həzrəti Peyğəmbər salavatullah bir gün səhabələrlə əyləşmişdi. Səhabələrə söhbət eləyirdi, moizə eləyirdi və Peyğəmbər salavatullah buyurdu, əgər mənim ümmətimdə bu sifətlər baş versə, Allah Taala onları bu bəlalara düçar eləyər. Onlardan biri Həzrəti Peyğəmbər salvatullah buyurdu, əgər ümmətdə dua az ola, insanlar duadan üz çevrələr, dua əhli olmayalar, Allah onlara bəla nazil eləyər. Hədislərdə var, əd-dua silahul mümin, dua müminin silahıdır. Dua fəqət Allahdan istəkləri almaq deyil. Dua bəzəndə insanın üzərinə olan bağlı qapıları açmaq deməkdir. Necə ki, Həzrəti Yusuf əleyhissalamın üzərinə bağlı qapılar açıldı dua vasitəsindən. Peyğəmbər salvatullah buyurur, əgər ümmətimdə dua eləmək azalsa, duadan insanlar üz çevirsələr, onlara bəla nazil olar. İkinci, Həzrəti Peyğəmbər salavatullah buyurur, deyir, əgər ümmətimdə sədəqə vermək, fəqirlərə sədəqə vermək, Allah yolunda sədəqə vermək azalarsa da, olmazsa da, xəstəliklər artar. Hədisdə var ki, Peyğəmbər salavatullah buyurur ki, öz xəstələrinizi sədəqə verməyin vasitəsilə müalicə edin, onlara şəfa istəyin Allahdan. Əgər ümmətdə Peyğəmbər buyurdu ki, sədəqə vermək azalarsa da, xəstəliklər həmən məkanda çoxalar. Arxasından buyurur Həzrəti Peyğəmbər salavatullah, çünki malın, mülkün zəkatı var, əziz qardaşlar. Malın xumsu var, heyvanatın da zəkatı var. Həzrəti Peyğəmbər salavatullah buyurur, əgər zəkat verməkdən çəkinsələr, zəkat verməsələr, malları kütləvi şəkildə və bir yerdə başlayar həlak olmağa. Görürsən ki, insanın birdən 10 malı birdən məhv olur və yaxud yüzlərlə sürüdən görürsən ki, çoxlu şəkildə təlafat olur. Peyğəmbər salavatullah buyurur, əgər zəkat verilməsə, mal heyvanın təlafatına səbəb olar. Peyğəmbər salavatullah buyurur, əgər bir məntəqənin rəhbəri, bir məntəqənin padişahı, şahı zülm eləsə, o məntəqiyə yağış gəlməz. Arxasından Həzrət Peyğəmbər salavatullah buyurur,
üzr istəyirəm. Əgər bir məntəqədə zina rəvac tapa, qeyri-şəri'i evliliklər, qeyri-şəri'i münasibətlər əgər rəvac tapa, Həzrəti Peyğəmbər salavatullah buyurur ki, nagahan və faciəli ölümlər artar. Allah Qur'an-ı Kerimdə yeganə məsələdir ki, zinanın haqqında buyurur, وَلَا تَقْرَبُ الزِّنَا deyir, ona yaxınlaşmayın. Yəni, onun müqəddiməsi belə təhlükəlidir. Yəni, Allah Qur'an-ı Kerimdə buyurur ki, وَلَا تَقْرَبُ الزِّنَا ziniyə yaxınlaşmayın, اِنَّهُ فَاهِشَتٍ وَسَاءَ السَّبِيلَ o, çirkin bir yoldur və azğınlıq bir yoludur. Rəvayətdə var, kim zina eləsə, üzr istəyirəm, o həm tez cavan dünyasını dəyişər, həm də zəlil şəkildə ölər. Həm zəlil formasında dünyasını dəyişər, həm də cavan. Peyğəmbər salavatullah buyurur, əgər ümmətimin arasında zina çoxalsa, zina artsa, nagahan və xoşa gəlməz ölümlər artar. Arxasından Həzrəti Peyğəmbər salavatullah buyurur, əgər insanlar gördüyü işləri Allaha görə görməsələr, riya üzərindən görsələr, işlərində məqsəd Allah olmaya özünü göstərmək ola, Peyğəmbər salavatullah buyurur, həmən məntəqədə zəlzələlər baş verər. Arxasından Həzrəti Peyğəmbər salavatullah buyurur, əgər Allahın hökmündən başqa insanların hökmünlə hökm olunsa, o öz arxasından insanlar arasında düşmənçilik yaradar. Görürsən ki, insanlar Allahın hökmünü qov, Peyğəmbərin hökmünü qov, öz nəfsi istəklərinin üzərindən hökm verirlər, öz nəfsi istəklərin üzərindən məsələlərini həll edirlər, o da gətirir, iki dənə dostun arasında düşmənçilik yaradır. Çünki işlərini Allahın istəyi üzərində yox, nəfslərinin üzərində həll ediblər. Əgər Allah istədiyi şəkildə həll eləsələr, düşmənçilik yaranmaz. Həzrəti Peyğəmbər salavatullah buyurur, əgər İnsanlar bir-birlərinə verdiyi əhdləri sındırsalar, o ona söz verir, əməl eləmir, bu buna söz verir, əməl eləmir. Əgər bu cürə olsa, Həzrəti Peyğəmbər salvatullah buyurur ki, insanlar bir-birlərini qətlə yetirərlər və arxasından buyurur, əgər məntəqədə, tərəzidə insanlar bir-birlərini bazarda allatsalar, qəhətlik baş verər, fəqirlik və kasıbçılıq baş verər. Yeganə məsələdir ki, Allah Qur'an-ı Kerimin ayələrində də ona işarə edir, buyurur ki, وَيْلٌ لِلْمُطَفِّفِينَ Vay olsun tərəzidə alladanların halına, o zaman ki, onlar alarlar, ağır çəkərlər və satdıqları zaman yüngül satarlar. Bu hadisələr Həzrəti Peyğəmbər salavatullah buyurur, əgər ümmətdə baş versə, ümmətə bu bəlalar hakim olar və bu bəlalar insanın üzərinə gələr. Çünki axır zamanda deyilən hədislərin görürük ki, əziz qardaşlar, hamısının yeri və hamısının məkanı var ki, onlar baş verirlər.